Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bütün dünya azərbaycanlıları. Mən Azərbaycanlıyam Milli Birlik Yarışması növbəti buraxılışı ilə efirdədir. Yarışmamızın ikinci Respublika Çempionatı davam edir. Bugün Birlik Meydanı İsmayıllı gənclərindir. Düşünürük, bura toplaşan 10 intellektualın hər biri özünə, biliklərinə güvənir. Onlardan bir istəyimiz var, bizə gözəl, maraqlı oyun nümayiş etdirsinlər. Bölgələrinə isə qələbə qazandırsınlar. Bütün İsmayıllı təmsilçilərinə uğurlar arzulayırıq və əziz tamaşaçılar, sizi onlarla tanış etmək istəyirik. Beləliklə, tanışlıq. Rəşad Məmmədov. Ayxan Sadıqov. Şəfəq Qasımova. Behbud Məmmədov Sahib Həsənzadə Bəhruz Müseyibli Murad Ağazadə Arifə Gərayova Orxan Kərimov və Ülvi Cəbiyev Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildirmək istəyirəm. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildirmək istəyirik.
Hörmətli tamaşaçılar, bildiyiniz kimi Milli Bilik yarışmamızın online versiyası da mövcuddur. Bu online versiyasına qoşulmaq üçün siz hal-hazırda monitorda gördüyünüz ünvana daxil olub proqramı yükləyirsiniz öz smartfonlarınıza, planşetlərinizə və Milli Bilik yarışmamızın online versiyasına qoşulursunuz və Azərbaycan haqqında biliklərini təzələyirsiniz. Onu da qeyd edək ki, sual bazamız yenilənib, təzələnib. Ona görə Azərbaycan haqqında yeni-yeni faktlar, yeni-yeni məlumatlar əldə edə bilərsiniz. İndi isə, hörmətli iştirakçılar, sizə yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi, bizim yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından və oyun zamanı hər turun şərtləri haqqında mən məlumat verəcəm. Sizə ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirəcəm, vaxt getdi deyəcəm, studiyada zil səslənəcək. Və bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa o cavab vermək hüququ qazanacaq. Və düzgün cavab verən iştirakçı bura dəvət olunacaq. Şərtlər məncə çox sadədir, aydındır. Elə isə gəlin, keçək seçim sualına. Və bugünkü yarışmamızda bütün seçim sualları İsmayıllı rayonuna aid olan suallardır. Sual belədir. İsmayıllı rayonunda yerləşən bu qəsəbənin adı qala qur, qala yarat, qala ucalt, baş qala mənasını ifadə edir. Tarixən kəlahayları ilə məşğul olan bu qəsəbə hansıdır? Vaxt getdi. Murad Ağazadə. Murad, buyurun. Mənim fikrim cavabı Baskal qəsəbəsidir. Təbii ki, bu Baskal qəsəbəsidir, düzdür. Beləliklə, hörmətli tamaşaçılar, bugünkü yarışmamızın ilk iştirakçısı Murad Ağazadədir. Murad, buyurun. Murad, xoş gördük. Xoş gördük. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Və gəlin əvvəlcə sizlə tanış olaq, buyurun, özünüz haqqında məlumat verin. Mən Murad Ağazadə, 2000-ci ildə Zaqatala şəhərində anadan olmuşam. 2006-cı ildə İsmaili şəhər Natiq Behtiyev adına 6 saylı tam orta məktəbin birinci sinifə daxil olmuşam. 2017-ci ildə həmin məktəbi bitirərək Prezident yanında Dövlət İdarəçisi Akademiyası Siyasi İdarəetmə Fakültəsi Hüquqşünaslıq ixtisasına daxil olmuşam. Və son olaraq da həmin ixtisasın birinci kursunu bu il bitirdim. Bundan əvvəl maraqlarıma gəldikdə futbola maraqlanıram, intellektual oyunlarda bazardığıma qədər iştirak edirəm. Bir də bədi əsərlər təbii ki, hər kəs ki, mən də bədi əsərləri maraqlanır. Aydındır, çox gözəl. Murad, sizə uğurlar arzulayırıq. Çox sağ olun. Biz sizi studiyamızda tez-tez görürük, qonaq ismində və bizim iştirakçılarımıza da siz yaxından kömək edirsiniz. Arzu edirik ki, bugün özünüz uğur qazanasınız. Çox sağ olun. Oyun turundayıq, Murad. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət, rəncə sənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə auditoriya müraciət edib kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Şərtlər məncə. Siz şərtlərlə tanırsınız. Elə isə gəlin başlayaq. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Murad dil və ədəbiyyatı seçdi. Biz Muradla dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Və birinci sual. Öz ilhamını xalq mənəviyyatından, onun yüksək arzularından almış sənətkar xoşbəxtdir. Cümləsində feili sifət tərkibi hansı cümlə üzvüdür? Vaxt getsin. Vaxt getdim. Təyin. Buyurun. Təyin. Təyin. Hansıdır? Öz ilhamını xalq mənəviyyatından, yüksək arzularından almış bir yerdə feili sifət tərkibidir. Sənətkar mübtədası ilə, yəni təyindir. Xoşbəxtdir. Tamamilə doğrudur. Növbəti sual. Bulağın gözü, uşağın gözü birləşmələrindəki göz sözü necə sözdür? Çox mənasız. Düzdür. Və üçüncü sual. 1942-ci ildə vətənpərvərlik ruhunda yazılmış Bəxtiyar kitabının müəllifi kimdir? Vaxt getdi.
tanınmış şairdi. Digər kitablarında bilirəm, Qəzəb və Məhəbbət kitabı var, 1944. Bir saniyə fikirləşərdim. Rəsul Rıza. Cavabınız? Rəsul Rıza. Rəsul Rıza. Bu, Rəsul Rızadır, düzdür. Beləliklə, Murad, dil və ədəbiyyat mövzusunu bitirdiniz, 3 suala cavab verdiniz və mövzunu dəyişməliyik. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Murad tarix və etnografiyanı seçdi. Biz Muradla tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. 638-ci ildə Ərəb ordusu Sasanilərin paytaxtı Ktesifonu mühasirə alarkən bu Azərbaycan sərkərdəsi qəhrəmancasına şəhərin müdafiəsində iştirak etmişdi. Bu şəxs kimdir? Cavanşir. Bəli. Növbəti sual. Baba Dərviş Qazax, Gültəpə Naxçıvan, Sərkərtəpə sual işarəsi. Məntiqi ardıcılığa əsasən sual işarəsinin yerinə nə yazılmalıdır? Xaçmaz. Niyə? Bu, abidələrin olduğu ərazilərdir. Baba Dərviş Qazaxdadır, Gültəpə Naxçıvandadır, Sərkərtəpədə Xaçmaz rayonu ərazisində yerləşir. Tamamilə doğrudur. Və üçüncü sual. ATƏT-in Lissabon samitində ATƏT-in üzvü olan 54 ölkənin 53-ü Dağlıq Qarabağ münaqişəsi ilə bağlı qəbul edilmiş bəyanatda Azərbaycanın ərazi bütövlüyünü dəstəkləmişdi. Bu samit neçənci ildə olmuşdu? Vaxt getdi. Yaxınsız cavaba, amma bir dəqiqləşdirmək lazım. 1996. Vaxt bitti, buyurun. 1996-cı il. 1996-cı il deyirsiniz. Lissabon samiti həqiqətən 96-cı ildə baş verib, düzdür. Belə, tarixi də bitirdik və üçüncü mövzu olaraq hiss edirəm ki... Tərəddüd qalmışam. Ümuminin və yəqin... Mədəniyyət və incəsənəti. Hətta. Oynayaq mədəniyyət incəsənəti. Oynayaq mədəniyyət və incəsənəti. Murad mədəniyyət və incəsənəti seçdi və biz Muradla mədəniyyət və incəsənət mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Bu teatr 1928-ci ildə rəsmi olaraq fəaliyyətə başlamışdı. Rəsmi olaraq. İlk adı Bakı Uşaq Teatrı olmuşdu. 1936-cı ildən hazırki adı ilə adlanır. Haqqında danışdığımız bu teatr hansıdır? Vaxt getdi. Vaxt bitdi. Deməli, 28-ci ildə Bakıda bir teatr rəsmi olaraq fəaliyyətə başlamışdı. Bakı Uşaq Teatrı olmuşdu. Bu teatr 36-cı ildən hazırki adı ilə adlanır. Yəni, versiyon var. Buyurun. Gənc Tamaşaçılar Teatrı. Deməli, haqqında danışdığımız bu teatr... Gənc Tamaşaçılar Teatrı. Gənc Tamaşaçılar Teatrı deyirsiniz. Bəli. Gənc Tamaşaçılar Teatrında olmuşsunuz? Xeyr. Harada yerləşir Gənc Tamaşaçılar Teatrı? Yəni, məlumatçısın var. Opera teatrı bəs, opera və balet teatrı. Yəni, tələb olaraq bu il gəlmişəm Bakıya və teatrlara vaxtım olmayıb, bura qədər getməyəm. Bu Nizami, Targovi adlanan bir küçə var, onu tanıyırsınız yəqin. Əlbəttə ki. Nizami küçəsi. Yəqin tez-tez gedib gəlirsiniz də bu küçə. İçəri şəhərdədir bizim universitetimizdə, yəni təxminən yaxın bir ərazidədir. No. Deməli, opera və balet teatrı, Gənc Tamaşaçılar Teatrı ilə üzbəyüzdür. Targovi küçəsində, Nizami küçəsində yəni. Və haqqında danışdığımız bu teatr Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrıdır. Bəli. Növbəti sual. Kölgələr sürünür və Yenilməz Batalyon filmlərinin ssenari müəllifi kimdir? Vaxt getdi. Təbii ki, yazıcıdır. Bu
Batalyon bilirəm ki, Qalada Üsyan povesti əsasında çəkilibdir. Adı yadına sala bilmirəm. Kimdir? Necə? Yəni, dediniz kimisə fikirləşirsiniz? Qılman İlkin fikirləşir, deyim. Qılman İlkini fikirləşirsiniz. Bə, yəni, versiyam odur. Versiyanızı qəbul edeyim? Qəbul edeyim, bə. Etdim. Köryələr sürünür və yenilməz batalyon filmlərinin senari müəllifi, düzdür, senarilər adətən hansısa povestlərin, hansı əsərlərin əsasında yazılır film üçün və bu filmlərinin senari müəllifi Qılman Musayev, Qılman İlkin, düzdür. 9-cu sual. 9-cu sual. Şəkilli sualdır. Sual belədir. Gəlin, baxaq monitora. Şəkildə gördüyünüz aktyorumuz kimdir? Vaxt getdi. Tanıyırsınız da, baxıyorum. Azərbaycan filmlərinin 90%-ə baxmışam. Bəxtiyar filmində yadınızdadır, piyanino yazmış. Notu itirir, piyanino da çalan. Seyirli xalatda oynayır. Yəni, bir çox Azərbaycan filmlərində bu aktyor rol alıb. Sizin köməyiniz də var. İstəyirdim, köməksiz başa vurum. Köməksiz istəyirsiniz başa vurasınız. Buyurun, köməksiz də başa vura bilərsiniz. Rəşad köməkləsin. Amma, yaxşı, köməkləsin. Rəşad Şahbəndir, Bakı Mühəndisliyi Universiteti, magistr 1-ci kurs. Səhv eləməmsə, Ağasadıq Gəray Bəyli olmalıydı. Ağasadıq Gəray Bəyli, deyir Rəşad. Rəşad, çox sağ olun, eləşin. Ağasadıq Gəray Bəyli. Öz versiyamda oydu. Öz versiyamda oydu. Sizin versiyanız da bu idi. Bu idi sizin versiyanız. Murad, 9-cu sualdır. Sizin neçə kömək, bir köməyiniz də var sizin. Siz ya razılaşırsınız, ya razılaşmırsınız. Buyurun. Aktyoru yəqin tanıyırsınız. Bəs köməklərdir. Ola bilməz ki, tanımayasınız. 100% siz onu görmüşsünüz. Cavabınız? Ağasadıq Gəray Bəyli olsun. Ağasadıq Gəray Bəyli. Qəbul elədim. Ağasadıq Gəray Bəyli seyirli xalatda oynamır. Onu siz hiss elədiniz. Amma bu aktyor Ağasadıq Gəray Bəyli ilə birlikdə Bəxtiyar filmində oynayıblar. Bu aktyor... Yox, artıq yox. Görüş filmində də oynayır. Bu aktyor Ağa Hüseyin Cavadovdur. Ağa Hüseyin Cavadov versiyanız var idi. Tanıyırdım aktyor olaraq, amma versiyam yox. Üzlə tanımaq olar, amma onların adları bilmək üçün titrləri oxumaq lazımdır. Çox təəssüf, Murad, əslində. Mən elə bilirdim ki, siz ümumini seçəsiniz, çünki mədəniyyət incəsənətdə adətən belə çətin suallar düşür. Bu da çətin sual deyil əslində, sadəcə olaraq tanıyan, aktorun adını tanıyan adam üçün, insan üçün o çətin sual deyil. Təəssüf hissi ilə sizinlə ayrılırıq bugün, həqiqətən də, amma uğurlar sizə, çox sağ olun oyuna görə, buyurun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Şərşünas Minorski, bu qəsəbənin adının bu ərazidə mövcud olmuş Layzan şahlığının adı ilə əlaqələndirir. Xalq arasında yayılan fərziyyələrə görə bu qəsəbənin adının etimologiyası həc yolu, daşlıq yer, böyük su kənarı, köçməyənlər, tayfa, ləhçə kimi mənaları ilə izah olunur. Bu qəsəbə miskərlik sənəti ilə məşğurdur. Haqqında danışdığımız bu qəsəbə hansıdır? Vaxt getdi. Rəşad Məhmədov birinci olub. Rəşad? Mənim fikrimcə Lahıc qəsəbəsi. Əlbəttə ki, bu Lahıc qəsəbəsidir. Bəli. Əziz tamaşaçılar, növbəti iştirakçımız Rəşad Məhmədovdur. Rəşad, buyurun. Rəşad, xoş gördük. Sağ olun. Uğurlar arzulayırıq sizə və gəlin sizlə tanış olaq. Buyurun. Məhmədov Rəşad Qurbanoğlu. 2001-ci ildə İsmail Rayon Qubaxan canlı anılmışam və 2007-ci ildə həmin məktəbin sahib əsanvadına Qubaxan kəndin orta məktəbin birinci sinifə daxil olmuşam və 2018-ci ildə həmin məktəbin
11-ci sinifi bitirmişəm. Maraqlanma gəldikdə isə daha çox futbol oynamaq, intellektual verilişlərə baxmaq və başqa bir maraqlarım da var. Başqa maraqlarınız var, yoxsa bəli, hansı? Daha çox sərbəst döyüşlə məşğul olmaq xoşlayıram. İdmanla məşğul olursunuz. Hansı yarışmalarda iştirak edirsiniz? Xeyr, daha çox həvəskar formada. Həvəskar formada. Sizə uğurlar. Çox sağ olun. Rəşad, bizim oyun turumuzun şərtləri ilə tanışsınız. Yəqin ki, elə isə gəlin keçək mövzu seçimində. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Rəşad dil və ədəbiyyatı seçdi. Biz Rəşadla dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Rüstəm kişi geriyə dönəndə Şirzadla rastlaşdı. Mirza İbrahimovdan bir sitatdır. Bu nümunədə hansı söz zərfdir? Geriyə. Düzdür. Növbəti sual. Həyətdəkilərdən sözündə işlənən şəkilçilərdən hansı leksik şəkilçidir? Dəki. Dəki. Düzdür. Növbəti sual. Yox. Mən heçəm, mən yalanam. Kitab-kitab sözlərimin müəllifi mənim anam. Mənim anam adlanan bu şeirin müəllifi kimdir? Vaxt getdi. Mənim anam adlanan bu şeirin müəllifi kimdir? Buyurun. Köməkdən istifadə eləmək istəyirsiniz. Köməkdən istifadə eləmək istəyirsiniz. Əslində, özünüz də cavab verə bilərdiniz. Şölə xanım gəlsin. Buyurun, Şölə xanım. Şölə Nuri, Azərbaycan Respublikası Prezidentinin Dövlət Tarixçilik Akademiyası, Hüquqşünaslıq 1-ci kurs. Mənim fikrimcə bu, Bəxtiyar Vahabzadədir. Şölə xanım deyir ki, bu şeirin müəllifi Bəxtiyar Vahabzadədir. Hə. Razılaşırsınız? Hə. Sizin bu versiyanız var idi özünüzdə? Daha doğrusu. İki variant arasında qalmışdım. İki variant arasında qalmışdınız, amma şöylə xanıma təşəkkürlər, çünki bu Bəxtiyar Vahabzadədir. Bəli. Bu dil və ədəbiyyat mövzusu idi, onu bitirdiniz və növbəti mövzuya keçməliyik. Buyurun. Tarix və etnografi. Tarix və etnografi. Rəşad tarix və etnografiyanı seçdi, biz Rəşadla tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual. Azərbaycan Respublikasının Elmlər Akademiyası neçənci ildə yaradılıb? 1945. Bəli, 45-ci ildə, düzdür. Növbəti sual. Ərəb xəlifəsi Əl-Mənsurun dövründə hətta meyvə ağaclarına da vergi qoyulmuşdu. Acgözlüyünə görə bu xəlifə xalq arasında necə adlanırdı? Pul atası. Necə? Pul atası. Pul atası, bəli. Və üçüncü sual. Bakı xanlığının ilk xanı 1-ci Mirzə Məhəmməd xan olmuşdu. Bəs ondan sonra hakimiyyətə kim gəlmişdi? Vaxt getdi. Bakı xanlığının ilk xanı gəldi sual. Hə. Deməli, 1-ci Mirzə Məhəmməd xan olmuşdu Bakı xanlığının ilk xanı. Bəs ondan sonra hakimiyyətə kim gəlmişdi? Köməkdən istifadə eləmək istəyir. Haqqımızdır, köməkdən istifadə eləmək istəyir Rəşad. Bilən varsa, buyurun. Məhmədov Hikmət, Dövlət Tarixçilik Akademiyası 1-ci kurs. Mənim fikrimcə bu, Məlik Məhəmməd xandır. Məlik Məhəmməd xan söylənildi. Qəbul edirsiniz? Bu cavabı qəbul edirsiniz. Birinci Mirzə Məhəmməd xandan sonra hakimiyyətə gəlmişdi. Məlik Məhəmməd xan, təşəkkür edirik. Bəli. Rəşad, vəziyyət elədir ki, sizin artıq köməyiniz yoxdur. Amma qarşıda sizi 3 sual və 1 mövzu gözləyir. Və bu mövzu nə olacaq? Ümumi veriş. Necə? Ümumi. Ümumi. Rəşad ümumi mövzunu seçdi, biz Rəşadla ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir.
unu kəpəkdən və yad əşyalardan təmizlənmək üçün sağanağa keçirilmiş sıx tordan ibarət alət necə adlanır? Vaxt getdi. Unu kəpəkdən və yad əşyalardan təmizləmək üçün sağanağa keçirilmiş sıx tordan ibarət alət necə adlanır? Asan sualdır, Rəşad. Sizə elə gəlmir. Ələk. Ələk. Adı yadına düşmürdü. Aha. Bəli, bu ələkdir, düzdür. Növbəti sual. Keçmişdə Azərbaycan şəhərlərində pəhləvanların güləşdikləri meydan necə adlanırdı? Vaxt getdi. Meydan, harada ki onlar güləşirdilər, necə adlanır? O yer necə adlanırdı? Onların güləşdikləri bu məkan. Məsələn, boksçular ringdə deməli, mübarizə aparırlar, döyüşürlər. Bəs keçmişdə pəhləvanlar Azərbaycan şəhərlərində bu güləşdikləri meydan necə adlanırdı? Meydança. Meydança. Yaxşı, olsun meydança. Rəşad, meydança demək əvəzində sizin yerində olsaydım, deyərdim ki, cavab versəyim yoxdur. Çünki söhbət elə meydançadan gelir, de? Meydandan gelir. Və həmin meydan necə adlanırdı? Bəli, Zorxana adlanırdı. Zorxana. Zorxanadan bu sözdən məlumatınız yox idi. Təəssüf. Rəşad, buyurun. Çox təəssüf. Amma biz sizə uğurlar arzulayırıq. Çox sağ olun, uğurlar. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Bu şəxs 1926-cı ildə İsmailının İvanovka kəndində anadan olmuşdu. O, bu kənddə yerləşən kolxozu 41 il idarə etmişdi. İsmayıllı rayonunun İvanovka kəndində fəaliyyət göstərən kolxoz bu şəxsin adını daşıyır indi. Haqqında danışdığımız bu şəxs kimdir? Vaxt getdi. Orxan Kərimov. Orxan, buyurun. Mənim fikrimcə bunun ikidir. Qabul elədim cavabınızı. Bəli, Nikolay Nikitin idi, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Orxan Kərimovdur. Orxan, buyurun. Orxan, salamlayırıq sizi və uğurlar arzulayırıq sizə. Hazırsınız mı yarışmanıza? Aha, bəli. Hazırsınız? Bəli. Lap yaxşı. İndi isə özünüz haqqında məlumat edin. Mən Orxan Kərimov 2000-ci ildə İsmail rayonunun Hacıat Əmli kəndində anda olmuşam. Hal-hazırda Azərbaycan Turizm və Menecment Universitetinin birinci kursunda başa vururam. İxtisasım isə muzey şünaslıq, arxiv şü abdələrin qorunmasıdır. Maraqlarıma gəldikdə isə intellektual oyunları daha çox baxmağa üstünü verirəm. Aydındır. Sizə, Orxan, bir də uğurlar arzulayırıq və yeri gəlmişkən seçim turunda İvanovkadan sizə sual düşüb. Və siz doğru cavab verdiniz və oyun turuna keçdiniz. Bu yaxınlarda Azərbaycanda 2 ildən bir Beynəlxalq Şəki Teatr Festivalı keçirilir və bu il deməli, Azərbaycan Dövlət Rus Dram Teatrı məhz İvanovka kəndində, Mədəniyyət Sarayında öz tamaşasını göstərmişdi və İsmayılıdan da tamaşaçılar var idi orada. Gözəl, Azərbaycanın gözəl güşələrindən biridir İsmayılı rayonu. İndi isə keçək oyun turumuza və mövzularımıza. Buyurun, seçə bilərsiniz. Tarix və etnografiya. Tarix və etnografiya. Orxan tarix və etnografiyanı seçdi. Biz Orxanla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Azərbaycan Xalq Cümhuriyyətinin 1918-ci il 7 dekabr tarixinə aid olan məşhur hadisə hansıdır? Vaxt getməsinin parlamentin açılması. Parlamentin fəaliyyətə başlaması. Düzdür. Növbəti sual. Qaraqoyunlu dövləti neçənci ildə yaranıb? 1410.
1410-cu ildə, düzdür. Və üçüncü sual tarix və etnografiyadan. 1868-ci ildə Bakı, Tiflis və İrəvan quberniyalarından alınan ərazilər hesabına yaradılan yeni quberniya hansı idi? Vaxt getməsin, Yelizavetpol. Yelizavetpol quberniyası, düzdür. Yelizavetpol quberniyası, bu Yelizavetpol ümumiyyətdə kimin şərəfinə adlanır? Yelizavetan. Yelizavetan. Tarix və etnografiya mövzu bitdi. Növbəti mövzu. Növbəti mövzu, dil və ədəbiyyat. Dil və ədəbiyyat, olsun. Orxan dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Dil və ədəbiyyatdan birinci sual. Azərbaycan dili dərslərində işlətdiyimiz kök və şəkilçinin şərti işarəsi yazının hansı növünə aiddir? Fikri yazı. Fikri ya da ideografik yazı. Tamamilə doğrudur. Növbəti sual. Yaz gələndə hər tərəf yaşıllaşır, ağaclar çiçəkləyir. Bu tabesiz mürəkkəb cümlənin tərəfləri arasında hansı məna əlaqəsi işlənmişdir? Vaxt kesin. Vaxt getdi. Yaz gələndə hər tərəf yaşıllaşır, ağaclar çiçəkləyir. Söhbət yazın gəlməyindən gedir. Orxan, cavabınız. Zaman mənə əlaqəsi düşünürəm. Qəbul eləyək. Düşündüyünüz cavab. Qəbul etdik. Təbii ki, zaman, düzdür. Yaz gələn zaman, yəni. Və üçüncü sual. Mirzə İbrahimov, Xosrov Rüzbeh və Güləbətin əsərlərini hansı janrda qələmə almışdı? Povest janrında. Povest janrında, düzdür. Orxan. Dil və ədəbiyyat mövzusunu bitirdiniz və qarşıda sizi bir mövzu və üç sual gözləyir. Və səhv eləmirəmsə, iki köməyiniz var. Kosmik sürətdən getdiniz, iki mövzunu keçdiniz və üçüncü mövzu. Ümumi. Ümumi. Orxan ümumi mövzunu seçdi və biz Orxanla ümumi mövzuda oyunumuzu davam etdiririk. Çörək bişirmə prosesində gündəni dörd ayağın üstünə yayıb formaya salmaq üçün işlədilən və taxtadan hazırlanan alət necə adlanır? Vaxt getməsin, oxlov. Oxlov, tamamilə doğrudur. Ya sizə asan suallar düşür, ya da çox savadlısınız. Gəlin keçək növbəti suala. Azərbaycan Respublikasının konstitusiyasına görə Milli Məclis deputatların sayı neçə nəfər olmalıdır? 125. 125, bəli. Və 9-cu sual. Rus artilleriyasının atası adlandırılan azərbaycanlı general kimdir? Alağış Xılınski. Təbrik edirəm, siz finaldasınız. Əslində, hər oyunumuzda demək olar ki, iştirak edirsiniz tamaşaçı qismində və müxtəlif bölgələrin təmsilçilərinə çoxlu köməklər etmişsiniz və sizin əslində Bakıdan olduğunuzu düşünürdüm. Çünki hər yarışmamızda demək olar ki, Orxan iştirak edir. Amma bugün bildik ki, siz İsmayıllıdansınız. Çox gözəl oyun nümayiş etdirdiniz. Biz sizi təbrik edirik və finalda uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim durumuza. Sual belədir. Bu kənd adından məlum olduğu kimi... Üç çayın İstisu, Qalacıq və Pəşnov çaylarının qovuşduğu yerdə yerləşir. Bu kənd hansıdır? Vaxt getdi. Behbud Məmmədov, Behbud buyurun. Mənim fikrimcə bu su qovuşan kənd. Necə? Su qovuşan. Səhvdir cavabın. Adından da məlum olduğu kimi. Vaxt getdi. Şəfəq Qasımova, Şəfəq hanım, buyurun. Çay qovuşan. Əlbəttə ki, çay qovuşan kəndi, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Şəfəq Qasımovadır. Şəfəq hanım, buyurun. Şəfəq hanım, xoş gördük.
uğurlar sizə və buyurun, özünüz haqqında məlumat. Mən Qasımova Şəfəq, 2002-ci ildə İsmail rayonunda anadan olmuşam. 2008-ci ildə bu məktəb, bu rayonun 6 nömrəli məktəbinə daxil olmuşam. Bu il həmin məktəbin 10-cu sinifini qutardım. 2-ci ixtisas qrubu üzrə hazırlaşıram. 2-ci ixtisas qrubu, yəni maliyyə, iqtisadiyyat. Bəs maraqlarınız haqqında varsa? Ya da boş vaxtınız yoxdur yəqin ki? Yox, yoxdur. Aydındır. Şəfəq xanım, sizə bir də uğurlar və gəlin keçə mövzu seçiminə. Dil və ədəbiyyat. Şəfəq dil və ədəbiyyatı seçdi və biz Şəfəqdən dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Cümlədə əsasən təyin olur, isimləşə bilir, isimdən əvvəl işlənir, əlamət bildirir. Sadalanan bu əlamətlər hansı nit hissəsinə aiddir? Sifət. Sifətə aiddir. Düzdür. Növbəti sual. Oxu bu naməni Pəhləvan Eldar. Bu nümunədə xitab nə ilə ifadə olunmuşdur? Vaxt getdi. Vaxt bitdi, buyurun. Birinci növ təyini söz birləşməsi. Birinci növ təyini söz birləşməsi ilə. Düzdür. Və üçüncü sual. İvan Andreyeviç Krılovun eyni adlı təmsilinin motivləri əsasında qarğa və tülkü təmsilini yazmış ədibimiz kimdir? Vaxt getdi. Təmsil. Məndən soruşmayın. Mən sizə soruşuram. Vaxt bitdi, Şəfəq xanım. Cavabınız? Mirzə Ələkbər Sabir. Mirzə Ələkbər Sabir. Bəli, bu Mirzə Ələkbər Sabirdir, düzdür. Bu mövzu bitdi və biz növbəti mövzuya keçid almalıyıq. Buyurun. Coğrafiya. Coğrafiya. Şəfəq coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Hansı təbii vilayətin ən yüksək sahəsi Acınohur Ceyrançöl Alçaq dağlığında yerləşir? Vaxt getdi. Acınohur Ceyrançöl Alçaq dağlığında yerləşir. Bu təbii vilayətin ən yüksək sahəsi. Təbii vilayət. Vaxt bitdi. Cavabınız? Kür. Kür? Nəyi? Alçaq dağlığı. Dağarası çökəkli. Ha? Dağarası çökəkli. Cavabınız? Kür dağarası çökəkli. Kür çökəkliyi deyirsiniz de. Mən belə başa düşdüm. Bəri kür çökəkliyidir. Düzdür. Coğrafiyadan növbəti sual. Bu ağac 3-cü dövrün relikt bitkisi kimi meşələrimizin nadir incisidir. Əsasən Zaqatala, Pürqulu qorğularında yayılmışdır. Adının ilk iki hecası bir rəngin adı ilə eyni olan bu ağac hansıdır? Vaxt getdi. Dayansın, saxlayaq vaxtı. Qara çöhrə. Qara çöhrə deyirsiniz. Bəli, bu qara çöhrədir, düzdür. Və üçüncü sual. Bu çay Kür Xəzərə tökülərkən ondan ayrılan yeganə çaydır. Bu çayı yerli sakinlər Balaca Kür, Kiçik Kür adlandırırlar. Bu hansı çaydır? Vaxt getdi. Ağuşa. Saxlayaq vaxt. Vaxtı saxlayaq. Saxlayaq. Ağuşa. Deməli? Ağuşa. Ağuşa çay deyirsiniz. Ağuşa ya da Ağuşa çayı. Düzdür. Coğrafiyanı da bitirdiniz və növbəti mövzu. Tarix və etnografiya olacaq. Şəfəq tarix və etnografiyanı seçdi. Biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Eramızın 1-ci, 6-cı əsrlərində Qafqaz Albaniyasında hansı sülalə hakimiyyətdə olmuşdu? Vaxt getdi.
Deməli, eramızın 1-6 əsrlərində Qafqaz Albaniyasında hansı sülalə hakimiyyətdə olmuşdu? Kömək götürürsünüz. Hörmətli xanımlar və cənablar, dostlar, 1-6 əsrlərdə Qafqaz Albaniyasında hansı sülalə hakimiyyətdə olmuşdu? Buyurun. Dövlət Dərəkçilik Akademiyası 1-ci kurs, Məmmədov Hikmət. Mənim fikrimcə bu Arşakilər sülaləsidir. Hikmət deyir ki, Hikmətin fikrincə bu Arşakilər sülaləsidir. Qəbul edir. Qəbul edirsiniz. Biz də qəbul etdik. Hikmətə təşəkkürlər, bu Arşakilərdir, düzdür. Çox sağ olun. Növbəti sual. 1544-cü ildə Qusar rayonunun Həzrə kəndində tikilən məqbərə hansı idi? Vaxt getdi. Buyurun cavabınız. Şeyx Cüneyt məqbərəsi. Şeyx Cüneyt məqbərəsi. Qəbul etdim cavabınızı. Bu məqbərə Şeyx Cüneyt məqbərəsi idi. Düzdür. Və 9-cu sual. 1912-ci ilin sentyabr-oktyabr aylarında Azərbaycanda 4-cü Dövlət Dumasına deputat seçkiləri keçirildi. Bütün Cənubi Qafqaz müsəlmanlarından yeganə deputat bu şəxs seçildi. Bu şəxs kimdir? Yusuf Cəfərov. Necə? Yusuf Cəfərov. Yusuf Cəfərov. Qəbul elədim. Məmməd Yusuf Cəfərov idi, qəbul etdim. Düzdür. Buyurun, Şəfəq xanım. Şəfəq xanım, təbrik edirəm. Finaldasınız. Finalda sizə uğurlar arzulayırıq. Çox sağ olun. Əziz tamaşaçılar, beləliklə iki finalçımızla biz keçirik final turumuza. Beləliklə, final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki finalçımız, iki intellektualımız var. Orxan Kərimov və Şəfəq Qasımova. Hörmətli finalçılar, finala gəlib çatmağınız münasibəti ilə təbrik edirik sizi və uğurlar arzulayırıq hər birinizə. Final turumuzun şərtləri seçim turumuzun şərtləri ilə demək olar ki, eynidir. Mən final sualı səsləndirəcəm, vaxt getdi deyəcəm və zil səsindən sonra siz düymələri basacaqsınız. Kimin ışığı birinci yansa, o da cavab verəcək. Belə sadə şərtlərimiz var. Şərtlər aydındırsa, hazırsızsa, yəqin ki hazırsız, final sualı səslənir. Sual belədir. Bu, Azərbaycanda, həmçinin Türkiyənin bir sıra bölgələrində uzunsov böyük xovlu xalçalara verilən addır. Bu ada istər Azərbaycan şifahi xalq ədəbiyyatında, istər keçmiş, istərsə də bugünkü yazılı ədəbiyyatda rast gəlir. Xovsuz xalçalarla müqayisədə xovlu xalçalar olduqca köbut və qalın olduğundan onu məhz bu adla adlandırdıqları ehtimal olunur. Haqqında danışdığımız nədir? Vaxt getdi. Orxan Kərimov. Orxan, haqqında danışdığımız nədir? Mənim fikrimcə bu kilimdir. Nədir? Kilim. Səhvdir cavabınız. Şəfəq xanım, siz cəhd eləmədiniz deyəsən heç. Cavab verirsəniz yox. Bilmirsiniz. Cavabını mən deyim sizə. Qaba, yəni köbut sözündən götürülüb, deməli, gəbə. Gəbə. Belə. Növbəti suala keçirik. Sizin üçün növbəti sual. Bu kinojurnal 1970-ci ildə Azərbaycan Film Kinostudiyasının nəzdində yaradılmış, 1980-ci ildən Azərbaycan SSR Dövlət Kinematografiya Komitəsinin orqanı kimi fəaliyyət göstərmişdir. Dövrün idarə etmə sistemi və üslubundakı inkişafa mani olan bürokratizm, süründürməçilik, sənayedə, kənd təsərrüfatında, tikintidə, təhsildə, səhiyyədə və digər sahələrdə olan negativ hallar kinojurnalda kəskin tənqid olunurdu. 1971-1979-cu illərdə rüblük, 1980-ci
80-ci ildən isə ildə 8 nömrəsi buraxılmışdı. Haqqında danışdığımız bu jurnal hansıdır? Yəni onun adı, yəni kino jurnal. Vaxt getdi. Buyurun Orxan. Mənim fikrimcə bu mozalandır. Mozalan? Mozalan nə deməkdir bilirsiniz? Ha? Mikrofonu vermədim. Arıdır mən eləcər. Arıdır? Düzdür, arıdır. Şəfəq xanım, siz niyə basmadınız? Xəbəriniz yoxdur ümumiyyətlə. Aha. Siz Azərbaycan kinematografiyası ilə maraqlanmırsınız ümumiyyətlə, yoxsa? Ha? Maraqlanın. Bir dövrdə bu kino jurnal, satirik kino jurnal çox məşhur idi. İndi də məşhurdur və indi də yeri gəlmişkən televiziya kanallarında tez-tez onun ayrı-ayrı buraxılışları nümayiş etdirilir və hətta təzə buraxılışlar da çəkilir. Və bu Mozalan kino jurnalıdır. Bəli. Beləliklə, əziz tamaşaçılar, bugünkü yarışmamızın qalibi Orxan Kərimovdur. Orxan, buyurun. Təbrik edirik Orxan. Uğurlar arzulayırıq sizə və sizin hədiyələriniz. Mən Azərbaycanlı Milli Bilik Yarışmasının qalibinin diplomu Gənclər və İdman Nazirliyinin hədiyəsidir. Bu isə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi notebookdur. Və sizin ürək sözləriniz varsa, buyurun, söyləyə bilərsiniz. Buradan anama, atama, həmçinin 5 saylı, oxuduğum 5 saylı məktəbin bütün müəllim kollektivinə və hal-hazırda oxuduğum Azərbaycan Turizm və Menecment Universitetinin bütün müəllim kollektivinizə başda rektor olmaqla tamamına təşəkkür bildirirəm. Çox sağ olun. Biz də sizi bir də təbrik edirik və Orxan, bugünkü yarışmamızın qalibi kimi siz onluğun oyununda da iştirak edəcəksiniz və orada da qalib gəlsəz, ilin qalibi adı uğrunda mübarizədə ilin finalında iştirak edəcəksiniz. Biz sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Hər yarışmamızda Azərbaycanı tanımaq və tanıtmaq ifadəsini səsləndiririk istəkli tamaşaçılarımız. Çünki məqsədimiz, amalımız budur. Düşünürük ki, bu gündə İsmayıllı gəncləri ilə birlikdə Azərbaycan haqqında yeni məlumatları öyrəndik, yeni faktlarla tanış olduq. Deyirlər, öyrənmək heç vaxt gec deyil, təki istək olsun. İstəkli olaq, vətənimizi öyrənək, onu tanıda bilmək üçün daha yaxşı tanıyaq. Bu, hər bir Azərbaycanlının borcudur. Bugünlük isə bu qədər. Gələn həftə görüşmək ümidi ilə hələlik!